Qafqaz Universitetində 2-ci Beynəlxalq Türk Xalqları Uşaq Ədəbiyyatı Kongresi keçirilib. Kongres iştirakçıları Fəxri Xiyabana gələrək xalqımızın ümumili lideri Heydər Əliyevin məzarını ziyaret etdilər. Görkəmli oftalmoloq alim akademik Zərifə Əliyevanın da xatirəsi yad olundu. Kongresin açılış mərasimində çıxış edən Qafqaz Universitetinin rektoru Professor Ahmet Saniç, təhsil naziri Misir Mərdanov, Yazıçılar Birliyinin sədri Anar və eləcə də digər qonaqlar kongresin əhəmiyyətindən danışdılar. Qeyd olundu ki, ölkəmizdə belə bir kongresin keçirilməsində məqsəd milli mənəvi mədəni dəyərlərin təbliği, həmçinin az yaşlıları uşaq ədəbiyyatına cəlb etməkdən ibarətdir. Uşaqlar üçün əsərlər yazmağın çətin və məsuliyyətli olduğunu diqqətə çatdıran kongres iştirakçıları yeni kitablar və onların müəlliflərinin tanıdılmasının vacibliyini vurguladılar. İlk dəfə 2008-ci ildə keçirilən Beynəlxalq Türk Xalqları Uşaq Ədəbiyyatı Kongresi bu sahənin təbliğində böyük rol oynayır. 9 ölkənin nümayəndələri, alimlər, şairlər, yazıçılar, uşaq jurnallarının redaktorları, eyni zamanda 27 universitetin elm adamlarının katıldığı kongres oktyabrın 13-nədək davam edəcək. Aygün Budağova, Zaur Ağamir, Nailə Babayeva, Xəbərlər.